Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Benzin və dizel bahalaşdı. Yeni qiymət benzin və dizelin qiyməti yenidən bahalaşıb. Afeda, Az Biznes və Maliyyə Xəbərləri portalı Türkiyə mətbuatına istinadla xəbər verir ki, benzinin 1 litrində 0,55 lira, dizelin hər litrində isə 0,69 lira artım olub. Yeni qiymətlər bugündən tətbiq olunmaya başlayıb. Belə ki, hazırda benzinin qiyməti 19,21 lira, dizel yanacağının satış qiyməti isə 25,21 liradır.